Kazino sahəsində, başqa sahədə, yəni bu mənada. Aydındır. Mən bu məsələyə aydınlıq gətirmək istəyirəm. Выдающийся. Вот я показал, не надо переводить. Просто нормально, заварите. Браво! Qumarxananın da bura bir dəxli yoxdur, yəni. Bu da başqa bir problemdir. Qumarxana bağlıdır Ömər Lütfü Topalla Haydar Əliyevin oğlu İlham Əliyev məsələsidir. Bu da böyük bir məsələdir, yəni bunu mən bilməm. Bu məsələ bir gazetədə konuşulur ki, Haydar Əliyevin oğlu 6 milyon uduzmuş, birisində 500 min uduzmuş, biri dolar uduzmuş falan da, yəni bu məsələ çox böyük bir məsələdir. Deməli, gəldilər ultimatum verirlər ki, oğlun qumarda uduzulub. Desə milyon verməlisən, həmin Həsən Rəsulov iclasda rəsmi qaydada durdu, o vaxtı o problemi aldı öz boynuna Avropa Otelinin məsələsini, kazino məsələsini. Avropa Otelinin kazinosunu əvəzində İlham Əliyevin qumarda uduzmuşdu deyə onun əvəzində verdilər həmin o türklərə. Bu da sənin dövləti idarə edən qumarbazdır. Ay millət, demək qumarbaz Lütfü Ömərə uduzmuşdu, bunu tamı bilirdi. Bugün bizim dövləti qumarbaz idarə edir, millət. Qumarbaz, gel otur qumarda, tərəf 2 milyard getdi, baş üstə neft, tədəsin mal deyil ki. Bədbax sənin malını getdi. İlham Əliyevin də qumar oynadığı vaxtlar idi da bu. Hətta ANS televiziyası bunun İlham Əliyevdən açıq soruşur. Mən adın deyirəm, mən indi hazırlıqlı deyirəm, mən verilişimə baxsanız Quram Qumbanın telefonunu vermişəm. Biz nəsə ortaya gəldi mənim dostum ki, bunu xilas edək də, bunu aparacaqlar. Arvad uşaqların, nə bilim, uşaqları yox idi, balaca idi. Və mənim dostum təxminən 1 milyon dəyərində İlham Əliyevə kompüter. Lakin Tural bəy, mən özür istəyirəm, indi deyəcəklər bir adı kriminaldır. Kriminal aləmdə belə bir şey var da, yəni qumarda uduzmuşsansa, yarım milyon pul uduzmuşsansa, 50 milyardlıq əmlak verirsənsə, onun qəbul etməmək hüququ var və onu səndən pul istəməyə hüququ var. 7 Martda, bəy, 7 Martda şeylənmədilər, nəsə düzüb qoşa bilmədilər. 7 Martda Quram Qumba şəxsi verdiratında Mehriban Əliyevanı 10 günlük Krıma apardı və mənə qabil verilişində dedi ki, necə İlham Əliyev Quram Qumbanı uğratdırmış. Dedim, Quram Qumba bu dəqiqə dünyanı idarə edən, üzr istəyirəm, mafyozlardan biridir. İlham Əliyev istəsə də ona yaxın gedə bilməz. 97-ci ilə kimi bir yerdə yaşamadı. İndi də amma bir-birindən ayrı görmürük. Bütün hara gedirlər bir yerdə... Bu görüntüdür. Görüntüdür. Bunu atası başa saldı buna. Görüntüdür bu. Başa düşürsünüz mü? Hakimiyyəti saxlamaq istəyirsənsə... Hakimiyyəti saxlamaq üçün. Siz təsəvvürə gətirin ki, əgər Mehriban Əliyev ilə İlham Əliyev ayrılsa, bu nə qədər siyasi tərəfdən belə deyək də çox bir... Ona görə də Mehriban nə çalır, İlham Əliyev onu da oynayırdı.